İsmail rayonu ərazisində Babadağ dağında köməksiz vəziyyətdə qaldığı bildirilən şəxslərdən 3 nəfər Xudaverdi Niyyət Vüqaroğlu, Xudaverdiyev Ağa Aqiloğlu və qardaşı Xudaverdiyev Emil Aqiloğlu sağ-salamat tapılaraq aidiyyatı üzrə təhvil veriliblər. Fövqəladə Hallar Nazirliyindən verilən xəbərə görə həlak olmuş Məmmədov Mübariz Əlağaoğlunun yeri müəyyən edilib. Hazırda cəsədi mürəkkəb relyefli dağlıq ərazidən çıxarılması işləri aparılır. Onu da qeyd edək ki, İsmailli rayonunun Təzəkənd kənd sakini 1968-ci il təvəllüdlü Məmmədov Mübariz Əlağaoğlu ötən gecə yağışlı palçılı dağ yollarında hərəkət edərkən qəflətən ayağı sürüşüb və dərəyə yıxılaraq ölüb. Gecə saat 3-də zəng olub öz anasına. Bəs qayadan yıxılmışıq, kömək lazımdır, bizə çıxa bilmirik. Səhər-səhərdə bir dəfə zəng elib ki, elə yerdik ki, çıxmağa heç mümkün deyil, bizə ancaq vertolyot qaldıra bilər. Baxın, nəfər zəng gəldi? Elə zəng gəlib deyib, 10% mənim zərət qan var, zərət qan itir, əlaqəyə girə bilməyəcəm. İndi özü necə hiss eləyirsə? Normal. Yaxşısa, hə? Bir dənə ayağımda ağrılar var. Bax, necə oldu ya? Bax, hal səni bir-birinizə təfərrüat edir. Bax, getdi ziyarəti qaydanda oldu mu? Gedəndə oldu. Qaydanda qonşum dedi ki, gəl kəsmə yolla gedək. Deyib, lahışdıq. Gürdü kəsmə yolla, o itdi. Biz üçümüz qaldıq. Biz üçümüz yombalandıq, düşdü şeyə. Nə deyilir ona? Dərəyə. Dərəyə. Və orada qaldı bir gecə. Bir dəfə gedib, belə tanımadığımız öldü, az dur aldı. Dərəyə necə oldu şey yıxıldınız? Dərəyə də ayağımı sürüşdü, yer sürüşdü, yağış ağırdı. Yağış yağdığına göre yer sürüşdü. Yer sürüşdü, sürüşdü. Sürüşdü, yıxıldı. Oturmuşdum, çay istedim, uşaq zəng gəlir ki, ata, itmişik. Tuz o deyir ki, mübariz əmi gözümün qabağında, qabağdan gedirdi, yombalandı qayadan. Mən deyim ki, tərpənmə, dur orada dayandım eləyə. Sən də gəldin uşaqlar çatdı. Mən də oradan çıxdım qaçaraq o özümü çatdırdım bura uşaqlar. Səhərə qədər axtarmışam, uşaqlarımı tapmışam, bir də aparım Xəstəxanaya. Xanım Mircəfərli, Rafiq Həsənov, Elçin Məlikov, Dünya TV.